İsraildə son sutkada koronavirusdan daha 2 nəfər ölüb, 484 nəfər isə bu virusa yoluxub. Bunu ölkənin Səhiyyə Nazirliyi açıqlayıb. Məlumata görə virusun son sutkadakı qurbanı İtaliyada virusa yolxarax orada dünyasını dəyişib. İsrail də İndiada 17 nəfər bu virusdan dünyasını dəyişib. Ölənlər 49-94 yaş aralığındadır. Bildirilib ki, 83 xəstənin vəziyyəti ağır, 95-in vəziyyəti isə orta-ağır qiymətləndirilir. İndiyə qədər İsraildə 4831 nəfər koronavirusa yoluxub. Qeyd edək ki, dünyada koronavirus infeksiyasının diyədə yolxanların sayı 786270 ötüb. Bunların 165660 nəfəri sağalıb, 37830 nəfəri isə dünyasını dəyişib.